Yeni ili harda keçirdəcəm deyə düşünməyin. Hər birinizi Xəmsədə gözləyirik. 31 dekabr saat 20:00-da bu ilin ən əyləncəli, ən maraqlı yeni il gecəsinə hamınızı dəvət edirik. Bu gecə Xəmsədə Sevinç Musayeva, Günel Məhərrəmova, Faya Band Qrupu, Səma Abdullayeva, Cəmil Əfəndi, Rüfət Axundov, Seyda Dadaşova, İzzət Bağırov və gecənin xüsusi qonağı Damla. Gecənin aparıcısı Gülnar Səhliyalı. Unudulmaz yeni il gecəsi Xəmsədə. Möhtəşəm əyləncə, bolluca hədiyələr, Şaxta Baba və Qar Qız, DJ və digər maraqlı sürprizlərlə Xəmsə görüşünüzə tələsir. Yeni 2022-ci ili bizimlə qarşılayın və ən unudulmaz anlar Xəmsədə sizin olsun.